İlkin bəy, Əli İnsanov həbsdən azad olunanda belə bir cavab verdi ki, bilmək olmaz mən kimlərsə qoşularım, yoxsa kimlərsə mənim. Bəs gənc siyasi məhbuslar azadlığa çıxdı sizin timsanınız və digərləri. Ümumiyyətlə, sizin planlarınız necədir? Hər hansı bir siyasi təşkilatlara, bir qruplaşmaya bir qoşulacaqsınız, yoxsa kimlər sizi arxanıza gətirəcəksiniz? Belə deyim də sizə, yəni mən sözün açığı bu sualla bağlı bir neçə dəfə cavab vermişəm media təmsilçilərinə ki, yəni planlaşdırmıram da hansısa siyasi qüvvəyə təslim eləyim öz azadlığımı. Yəni, o şey qaldı ki, kimlərsə arxasınca gətirmək məsələsində. Yəni, mən düşünürəm ki, belə deyim, sizin dediyiniz anlamda siyasi lider olmaq üçün insanda bir çox keyfiyyətlər olmalıdır da. Yəni, məndə yəni, o keyfiyyətlərin hamısı yoxdur. Yəni, mən özümü siyasi lider hesab eləmirəm. Sizin Əli İnsanovla belə görünür ki, sosial şəbəkədə yaxın münasibətiniz var. Bəli, həbsxanada. O da hələlik belə görünür ki, tam olaraq qərar verməyib. Siz də düşünmək olarmı ki, siz birləşib... Yo, belə deyim də sizə, ümumiyyətlə, mən nə kimlənsə birləşmək, kimlənsə birlikdə siyasi fəaliyyət göstərmək kimi planım yoxdur. Yəni, və gələcəkdə də belə bir şeyi ümumiyyətlə eləməyi nəzərdən keçirmirəm. Mən NİDA hərəkətinin üzvüyəm, hərəkətdə də qalacağam. Və son sualımız, siz həbs olunanda hazırki iqtidarın yürütdüyü siyasi istiqamətdə sözsüz ki, və indi hansı dəyişikliklər var, müsbət və ya mənfi tərəfdə? Siz əsas dəyişikliklər media və vətəndaş cəmiyyəti ilə bağlıdır. Yəni, müstəqil media demək olar ki, məhv olunub, bir də vətəndaş cəmiyyəti tam sındırılıb, yəni yox səviyyəsinə salınıb. Və bu, ölkənin gələcəyi üçün, ümumiyyətlə, həm xalqın, həm dövlətin, hətta hakimiyyətin maraqları üçün belə yaxşı hal deyil. Əsas gördüyüm dəyişikliklərdən biri budur. Müsbətə doğru da, yəni, belə deyim də sizə, artıq hakimiyyət xalqın səsini daha artıq dinləməyə başlayıb. 6 il əvvəl, məsələn, hakimiyyət xalqın tələblərini yerinə yetirməyi qorxaqlıq, zəiflik kimi qəbul edirdi. Baxmayaraq, Azərbaycan hakimiyyəti hal-hazırki vəziyyətdə çox güclüdür. Və yəni, artıq yəni, bu adamlar başa düşüblər ki, yəni, xalqdan gələn tələbləri yerinə yetirməklə yəni, onlara qarşı hələ elə bir ciddi təhlükə olmaz. Yəni, onu başa düşüblər və yəni, xalqdan gələn tələbləri, səsləri daha yaxşı eşitməyə başlayıblar. Mən bu sualı vermək istəyirdim. Ölkə başçısı həqiqətən son günlə, son aylarda bir sıra müsbət addımlar atıb. Siz düşünürsünüz ki, bu addımlar davam edəcək, yoxsa... Yəni, davam eləməlidir. Davam eləsə, hamımız üçün daha gözəl olar. Yəni, sizin də istəyiniz budur, yəni? Əlbəttə ki. Yəni, belə deyim də sizə, mən bu gün üçün, ya gələcək tutaq ki, 3 gün üçün, 5 gün üçün, 1 il, 5 il, yəni özümə bir hədəf qoymamışam ki, mütləq bu kreslodan filan kəs durmalıdır, filan kəs oturmalıdır. Yəni, mənim üçün o kresloda kimin oturmağının elə bir əhəmiyyəti yoxdur.